Medical Media təqdim edir. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Salam, hər vaxtınız xeyir, yeni həftəniz xeyirli uğurlu olsun. Deməsəm olmaz, yenə həmişəki vaxtında efirdədir. Elyar, səni də xoş gördük. Xoş gördük səni, Zəhra. Həftənin birinci günüdür və bu isə deməkdir ki, biz yenə gəlmişik, amma əli dolu gəlmişik. Bəli, həftə sonu olmağına baxmayaraq, bol-bol xəbərlər toplama imkanımız olub və yeni həftəyə maraqlı həftələrlə başlayırıq. Show business ola. Maraqlı həftələrlə yox, maraqlı məlumatlar. Show business ola, orada söz söhbət olmaya, orada xəbər olmaya, bu mümkün deyil. Ki, amma biraz qalmaqalsız ötüşdü həftə sonu. Haradasa qalmaqalsız var, amma etiraflar var. Etiraflarla dolu bir həftə yaşadıq həftə sonunu. Və mən deyərdim ki, gəl birinci anonslara baxaq. Sonra davam edərik. Anonslarımızı izlədik, heç vaxt itirmədən müzakirəmizə başlamaq istəyirəm və bu günlərin bütün xəbər seçimini Elyara bıraxıram. Nə gözəl. Yəni, başa düşdük, həftə sonu istirahat eləmişsən, dincəlmişsən, amma burada sənin, dincəlməyin imkan yaratmayacağım, burada sənə suallarım çox olacaq. Heç istirahat eləmək. Danışarsan, neynəmsən məsələn, neynədin həftə sonu? Heç nə işlərim olub, işlərimlə məşğul olmuşam, mən həftə sonu heç deyim. Sən bayramda da işləyirsən deməli. Bəli, mən bayramda da işləyirəm, həftə sonu da işləyirəm, hətta bazar günü saat 3-dən sonra da işləyirəm. Mənim sadəcə istirahat vaxtım bazar günü saat 3-ə qədərdir. Amma hal-hazırda biz tamaşaçıların qarşısındayıq və tamaşaçılar səndən xəbər gözləyirlər, Zəhra. Onda başlayaq, gəl Elton Hüseynəliyevin ailəsi ilə. Necə söhbət üzərinə atdım. Üzərimə atdı, bilirəm. Biz seyrədim, gönlüm çox zılcaq dedim, qoyun mən sizi heç bir intizarda buraxmadan başlayayım. Başlayaq Elton Hüseynəliyevin ailəsindən. Əslində, Elton Hüseynəliyevin ailəsində yaşanan bu hadisələr, bu problemlər uzun illər bundan qabağa təsadüf edir ki, artıq bir neçə ildir ki, mehribandılar və söhbət yenə də xəyanətə gəlib çıxır. Çünki bir neçə il əvvəl ailə arasında çox böyük bir mübahisə, hətta boşanmaya qədər gəlib çatmışdı bu hadisə. Hətta Elton özü də açıqlamalar vermişdi, boşanır xanımı Tamilla Hüseynəliyevadan. Amma halal olsun xanıma ki, ailəsini qoruyub saxladı. Bax, belə xanımlarımız da var. Bəli. Ailəsini qoruyub saxlayır. Yəni, mən deyərdim ki, əslində ideal cütlükdür, bir-birinə çox yaraşırlar və Eltonun hər işinin ötəsindən, arxasında Tamilla xanım var. Ona görə də onu qiymətləndirmək lazımdır. Amma onu da deyək ki, bu ailənin qorunmasına, saxlamasının tək səbəbkarı ilə xanım özü olubdur. Mən Tamilla sənlə bu fikirdə razıyam, həqiqətən də. Mən deyərdim, Tamilla xanım olmasa, başqa bir xanım olsaydı, əmini nəsə deyim ki, bu ailə dağılardı. Çünki ailədə xəyanət də var idi, qarşı tərəfin, nə bilim, etinasızlıqları da, diqqətsizlikləri də var idi. Çox vaxt gündəmə gəlirdi bunlarla və hətta dəfələrlə Elton Hüseynəliyev özü də bunları etiraf edib ki, mən belə hərəkətlər eləmişəm, belə səhvlər eləmişəm və mən çox xoşbəxtəm ki, xanımın bunların hamısını keçib mənə və mənim ailəmi qoruyub saxlayıb. İndi isə Toma deyir ki, mən bağışlamışam. Əslində deyir, heç belə bağışlama haqqında, bağışlamama haqqında düşünmürdüm. Ortada övladlar vardır, Zəhra. Yəni, uşaq varsa ortada, yəni, məcbur bağışlanmalısan, düzdür. Biri var, artıq həddini, türlərinin bir söz var, sınırı keçmək. Mən düşünürəm ki, Elton sınırı keçib, düzdür, xəyanət olub, amma... Məncə elə sərhəddi keçmək xəyanətin, xəyanət ən böyük sərhəddi keçmək bir addımdır. Elə düşünürsən, mən yəni. Mən elə düşünürəm. İndi xəyanətdir də. Bu... Yəni, xəyanətdən o tərəfəsi nə ola bilərdir? Əslində, kişinin xəyanəti xəyanət sayılmamalıdır. Bu dədə yox, bəzi şov biznes nümayəndələri kimi danışmaz, zəhmət olmaz, İlyar bəy.
Səni kimə ünvanladın? Yəni, mən kim kimi danışdım? Çıxıb deyirlər ki, xəyanət xəyanət sayılmır, neynir? Yəni, bu sözü işlətməyə, çünki xəyanətin... Bilsən, mən sənə bir şey deyim. Xəyanət mövzusu o qədər uzun bir mövzudur ki, bu haqda danışsaq vaxt çatmaz. Amma kişini də xəyanətə vadar eləyən hanımdır. Məncə, Tamila xanım heç bir halda Eltonu xəyanətə vadar eləməyib. İndi, ola bilər, ailədə olan söz söhbəti biz bilə bilmərik. Mən demirəm, xanımı nəsə eləyib, bu haqda bir şey deyə bilmərəm. Amma yəni, mən öz düşüncəmi deyirəm ki, əgər kişi xəyanət, biri var insanın xislətində olsun xəyanət, biri də var ki, indi hamıda xəyanət olmayacaq ki. Sadəcə ola bilər ki, indi ailədə hansısa bir söz söhbət olsun. Eləyəm, hamıda xəyanət olmayacaq ki, özünü göstərir, misal kimi. Mən bir su içim. İç, əslində, belə deyək ki, Tamila xanım özü də bir prodüser olduğuna görə, show biznesə bələd bir xanım olduğuna görə, Eltonun bir çox kaprizlərini həmişə qəbul eləyib, həmişə üstündən keçib. Amma onun onu eləyə biləcəyi ən böyük bir səhvdə xəyanət olardı ki, yəni xəyanət də olunub və xanım onu da bağışlayıb, ailəsini qoruyub, saxlayıb. Hazırda çox xoşbəxt formada yaşayırlar. Amma uzun müddət keçib üstündən ki, xanım heç düşünmür ki, onu bağışlayıb, bağışlamayıb. Artıq o bağışlayıb, bağışlamama hissini durdu. Amma sənə bir şey deyim, mən düşünürəm ki, Elton bəlkə də yox, əmininə sənə deyim ki, peşman olub. O dəfələrlə deyil, peşman olub. Niyə? Çünki Tamila xanım Eltonun hər kaprizini çəkib. Məsəl üçün, bax, özü etiraf edib ki, məsələn, o efirlər dəvət alınır, bilir ki, yatır rahat ki, amma Tamila o yadacaq da mən yoxu da, məsəl üçün. Əslində, Elton hər zaman problem yaşayıb bu mövzularla, hər zaman... Biraz tənbəlliyi var. Çox tənbəlliyi var, səhər verilişlərinə gedəndə çox vaxt gecikdiklərinin şahidi olmuşuq və yaxud da nəsə bir iş görəndə çox vaxt tənbəlliklərinin şahidi olmuşuq və hər zaman da bundan bağlı yazılıb, çizilib, xəbərlər olub, Elton özü də bunu təsdiyib dəfələrini. Amma halal olsun Tamila xanıma ki, Eltonun bu qədər kaprizlərinin hər bir şeyin qarşısında ona sırf ulduz kimi davranır. Yəni, o qəbul edir ki, yaxşı bu kapriz eləyir, ulduzdur, deməli, bu kapriz eləməlidir. O yatıb qalır, mən oyaq qalmalıyam onu oyatmaq üçün, o ulduzdur, ona ola. Gör, nə qədər fədakarlıqlar eləyir. Görürsən, qısqanslıq var aralarında ki, məsələn, bu xanıma bu qədər səmimi olma. Məsəl üçün, bu şov nümayəndəsində... Məncə o qısqançılıq bir vaxtlar var idi və o artıq bitib. Mən də inanmıram əslində bu dəqiqə olsun, çünki mən onları ikisini bir yerdə tədbirlərdə çox görmüşəm. Hətta şəkil də çəkdirlər Eltonla, səmimi söhbət edirlər. Əvvəllər var idi, əvvəllər həddən artıq var idi qısqançılıq. Bəs necə oldu bu qısqançılıq keçib getdi? Yəni, sevgidə elə bir şey olmamalı. Amma mənə elə gəlir ki, Elton o qədər peşmançılıqlarını etiraf eləyib ki, və artıq Tamila xanımın ikinci səfər etibarını qazanıb. Mənə elə gəlir. Görəsən, nələr eləyib ki, bu etibarı qazanıb? Nə edib? Bilmirəm, nələr eləyib. Yəni, biz də bir çox vaxtlar eşitmişik xəyanət mövzularını, yəni o mübahisələrin bir çox şahidləri olmuşuq bir çox halda. Amma sən deyim ki, bunu açıq-açıq edirdi Elton. Yəni, mən dəfələrlə başqa bir məkanlarda da görürdüm. Aha, Elyar. Deyirdim ki... Bizim, amma gəl vaxtırmədən növbəti mövzumuzda keçid alaq. Yox, bu etirafı əslində mən də şahid olmuşam xəyanətdən. Aha, nə kimi olmuşam Azərə? Yox, yəni onu burada açıqlaya bilmərəm. Bəs onda niyə mənə davranışdırırsa? Amma sən gözünlə gördüyünü dedin. Gözümlə görmüşəm, amma görməmişəm. Amma görməməzlikdən gəlmişəm, hə? Biz nə şahiddə, nələrin şahid olmamışıq bu show biznesdə? Çox şeylərin şahid olmuşuq. Yəni, biz onları açıb danışaq, yer, göy, alt üst olar da bu aləmdə. Gəl, ona görə də bu mövzunu çox da söz etmədən... Məncə, biz bir-birimizi çox danışdırmayaq. Məncə, bir-birimizi çox bu mövzuda təkidlər eləməyək, elə bu mövzunu burada bağlayıb, keçirik digər bir mövzuda. Murad Arif yaman ot püskürür yenə. Axır vaxtlar Murad Arif qalmaqallara doğru gedir. Özdə? Bəyəxtdən ancaq belə problemlərlə, sosial hadisələrlə bağlı yazdığı statuslarla, şəhrlərlə gündəmə gəlirdi ki, indi başlayıb artıq sənət dostlarının atdığı sözlərlə gündəmə gəlməyə. Özdə bunu yazmaqdan çəkimir və hikayə bölməsində, səhifəsində alt çəkmir. Niyə alt çəkmir bilmirəm. Yəqin o düşünür ki, onun göndərdiyi o mesaj ünvanına çatır.
Amma indi hər kəsə maraqlıdır ki, sənin bu sözün kimədir? Ay torba tikirlər, ay nə bilim, məclislərdən vururlar. Yəni ki, kimsə Murad Arifi toydan vurub. Mən belə başa düşdüm. Yəni bu toy söhbəti əsl Manıs özü deyir. Ha, yəni bu Manıs nə dəsə tamaşaçılar bu şou camiyəsində bir-birinə Manıs deyib müraciət edirlər. Manıs sözü var musiqi aləmində. Yəni bəziləri onu qeyri etik, yəni hörmətsiz bir ifadə kimi qəbul eləsələr də əslində bu ifadə var. Yəni belə bir ifadə istifadə olunur. Hətta ifaçıların əksəriyyəti bu sözü qəbullana bilmirlər. Zəhra, sən onu deyirəm. Onu deyirəm, yəni bir-birlərinə qarşı hörmətsizlik kimi qəbul edirlər bu ifadəni. Niyə hörmətsizlik qəbul edir? Sözü yaratmışdı belə çıxmasın. Çünki o sözə qarşı fikri özləri yaradıblar. Yəni. Özləri o sözü lağ mərkəzinə çeviriblər. İndi maraqlı bir sənin nədir? Bu Muradın toyun, Muradı toydan buran kimdir? Kim onun toyunu əlindən alıb? Əslində hər kəs Murad Arifin özünə paxıl deyir. Yəni bir çoxları dəfələrlə yəni, deyib ki, Murad Arif paxıldı, yaxşı mahnılar vermir istəyəndə, yaxşı mahnı olanda özü oxuyur. Bu baxımdan Murad Arif paxıldı. Amma niyə? İndi mən tam bu haqda öz fikrimi deyim, niyə mən gördüm deyim ki, elə mahnılar var ki, Murad məsəl üçün müğənnilərə mahnını verib, həmin mahnı tutub. Amma Murad özü müğənni olmamışdan əvvəl bunu eləyib. Məsəl üçün prodüser kimi fəaliyyət göstərəndə, bəstəkar kimi fəaliyyət göstərdiyi vaxtlarda idi. Deyirsən ki, yəni indi bunu eləmir. Amma özü də etiraf edir ki, mən müğənni olandan sonra mahnılarımı heç kimə vermirəm, ancaq özüm oxuyuram. Sənin belə tərəflərində varmış, hə Murad? Yo, özü dəfələrlə bunu etiraf edir və hətta belə deyək, məşhur mahnılar var ki, Almalarınla mahnısı olsun, İstanbul mahnısı olsun, onların müəllifi Murad Arifdir. Yəni, başqa ifaçıların ifasında məşhurlaşıb onlar. Özü də oxuyub amma mahnıları, çünki konsertində də kimlərə ki mahnı vermişdi, həmin mahnıları öz ifasında, öz repertuarında ifa etdi. Bəlkə də yəni elədir, mən düzdür, paxıl tərəfini bilmirdim Muradın. Bunu da bildim, bilmiş oldum. Amma indi də özü paxıllıqdan qarşılaşıb ki, Muradı da bir toydan vurublar. Yəni, şov biznes aləmində məncə bu hallar normal bir haldır. O qədər bir-birinə qarşı torba tikirlər, toydan vururlar ki. Əslində belə baxanda, məsəl üçün, yəqin ki, bu səbəbdən olub. Kimsə Murad Arifi toya istəyib, o insan da Murad Arifi vurub o toydan və özü gedib toya. Bax, sənə bir şey deyim. Bu da normal bir haldır. Normal haldır, çünki mən o qədər bu manısların yanında olanda söhbətlərindən görürəm ki, manısda bir-birinə deyilər ki, məsəl üçün, həddini artıq çox dəsində belə bir söz söhbətlər. Məsələn, Moskvadan hansısa bir Rusiyadan deyək də, Rusiyadan hansısa bir toy təklifi gəlir. Deyir ki, yox, sən canın, niyə sən, niyə Zəhranı? Elə, məsələn, Elnuru göndərim də, Elnur gəlsin, oxusun. Elə hallar çox var. Bu kimi hallar Vasif Məhərəmində olub, Manaf Ağayevdə olub, dəfələrlə özləri də etiraf edirlər ki, bəs bu hal Əbdülxalitdə olub. Yəni, danışıblar, deyirəm ki, yəni, bunların başına çox gəlib həminən. Əslində, normal haldır. Məsəl üçün, mənə də kimsə nəsə desə ki, filan, kəsinə filan iş görmək, mən deyərəm ki, ay, nə inirsiniz onu, gəlin, daha çox istədiyim bir insanı çəkərəm önə, onu məsləhət görərəm, işi ona verilməsini sağlayaram. Yəni, mən də eləyərəm bu hərəkəti. Yəni, bu normal bir haldır. Oradan xeyir güdəsən, yoxsa yox? Əgər mən dostum üçün, ona nəsə yaxşı bir şey olmaq üçün onu eləyirəmsə, mən heç vaxt heç bir işdən xeyir güdmürəm. Amma bir dənə məsələ vardır. Deyək ki, bu insanlar bura təhkim olunub. Belə deyək. Sən bunu buradan vurub, bunun çörəyinə bahis olursan və öz adamını oraya eləyirsənsə... Yox, sadəcə məndən əgər məsləhət istəyərlərsə, mən bu məsləhəti verirəm. Yəni, verərəm daha yaxın insanıma. Amma heç vaxtı mən onu güdmərəm ki, yox, burdan mənə xeyir versin, neynəsin, heç bir şey. Nə xalq artistlərinə mən toy vermişəm, gətirib mənə faiz verməyiblər. Nə xalq artistlərinə mən tədbirlər vermişəm, hamısı sonradan gizlin-gizlin iş çevirib gətirib verməyiblər. Nə müğənnilər olub, mən onların işlərini görmüşəm, qanarağımı verməyiblər. Yaramı təzələndi, Zəhra. Bunu dedin, laf yaram təzələndi. Bu pandemiya dönəmində bir müğənni var idi ki, bütün günü WhatsApp-a yazırdı ki, nə olar, bəs mənə də çağırdı, hamını çağırsan efirinə qonaq, mənə çağırmırsan. Axır elə oldu ki, nə toylar var, nə bir şeyləri, bir məclis oldu, tədbir, mini, kiçik bir tədbir idi. Mən bunu bura dəvət elədim ki, bəs gəl birdən çıxış elə, get də, sosial şəbəkə üzərindən indi. Mən bunu çağırdım, gəldi, özü nazla gəlir, da sən təsəvvür edin. Gəldi, elə oldu ki, buna orada qanarar ödədilər. Əslində, elə bir şey deyildi, qanararsız bir tədbir idi, amma buna küllü yaxşı bir qanarar verdilər. Sən inansan, oradan çıxardı bir Allahın biri 100 manatını vermədi mənə. Mən inanıram, çünki mən özüm də çox görmüşəm bu şov biznes nümayəndələr arasında. Mən hər zaman demişəm və hər zaman da deyirəm, şov biznes nümayəndələri kamera qarşısında özlərini o qədər xeyir, xalq, əlaçıq nə göstərirlər. Kamera arxasında onlar elə deyirlər. Yəni, çox az sayda var 1-2 nəfər ki, hə, onlar elədir. Onlar da bilirsiniz kimlərdir. Heç vaxt efirdə kamera qabağında özlərini xeyir, xalq, yaxşı adam, hər kəsə əlaçıq kimi göstərən insanlar deyil. Yəni,
heç vaxt o insanlar çıxıb kamera qarşısında özlərini o formada göstərməyiblər. Amma o kamera qabağında dil qəfəsə qoymayıb boş şeylərdən danışanların heç biri elə deyil. Ona görə də o müğənnilərin heç birinə inanmayın. Elər söhbətimizə qısa bir fasilə verməliyik, çünki reklamların vaxtıdır. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Və reklamlarımız bitdi, söhbətimizə davam edirik. Obraza girirlər. Mən dəfələrlə şahid olmuşam. Rola girirlər, rol oynayırlar sizin qarşınızda. Biz sizə hamısını deyirik, yəni biz sizə bütün təfərrüatı deyirik. Biz gizli içinə saxlamırıq da, yəni sizlə hər bir şeyi bölüşürük. Sadəcə adları çəkmirik, o da ki, şəxsi söhbətlər olduğuna görə ad çəkmək bir tərəfli olaraq düzgün sayılmır. Çəkinmirik ona görə ki, kimisə üzərinə bir iftira deyək də, ya bir hansısa bir iftira atmırıq, yalan da demirik. Müğənnilər də bilirlər ki, biz nəyə var onu deyirik. Yəni, heç biri bizə zəng edib deyə bilməz ki, sən niyə burada Azəri ay eləyərsən, burada niyə isə, burada niyə səhv danışırsan. Çünki elə deyil. Biz nəyi görürsə, onu deyirik siz tamaşasılara. Təbii ki, indi elə şeylə var ki, ad seçmək düzgün olmaz. Düşünələr ki, biz onlarla hansısa bir qərəzliyimiz var, amma elə deyil. Yəni, kimdə nə işimiz var ki? Amma həqiqətən də biz dəfələrlə, şəxsən mən özüm dəfələrlə şahid olmuşam bu cür halların. Yəni, çox az sayda insanlardır ki, kamera qabağında da onları siz heç vaxt o hərəkətləri ilə görməmsiniz. Məncə, biz çox söz açıqlamadan keçək fikir verməmsiniz. Doğrudan biz danışdıqca... Danışdıqca danışın. Tamaşasal deyilək ki, hə, danışın, danışın, danışın. Açın görək nələr var. Biz danışırıq, sonra başımız ağrıyır. Neysə, keçək başqa mövzumuza. Aha! Şəbnəm Tovuzlu'dan danışaq. Bax, xəyanət mövzusu, nə bilim, barışmaq, bağışlamaq, Şəbnəm Tovuzlu da gəlib hansı mövzu ilə gündəmə. Şəbnəm xanım, bu nə mövzudur belə? Deməli, mövzumuz nədir? Şəbnəm Tovuzlu deyir ki, mənim arzumdur ki, oğlum 4 dənə arvad alsın. Bəli, özə ciddi-ciddi deyir, mən bunu qulaqlarımın və gözlərimin şahidi oldum. Canlı yayımda xanım olanda mən girib buna özüm baxmışam, şəxsən özüm eşitmişəm bu sözləri. İndi bunu hansı xanım qəbul edir? Bəli, Şəbnəm xanım, yəni bu nə söhbətdir danışırsınız? Görürsünüz, orada müzakirə olunanda, yazılanda, çiziləndə deyirsiniz ki, yazdılar, mənə bunu elədilər, mən onu elədilər, amma demirsiniz də bu sözü. Əslində, Şəbnəm iki söhbət eləyirdi. Biri qızı ilə bağlı, qızı ilə bağlı xanım danışmağa qorxurdu. Çünki deyirdi, mənim qızım xoşlamır bu haqda danışmaqları, bu mövzularla gündəmə gəlməkləri istəmir və o heç vaxtı da, hətta oxuduğum versiyyət də belə bilmirlər ki... Bilmirlər, ki Şəbnəmin qızıdır. Əslində, gör nə qədər müğənnə var ki, onlar hər zaman açıqlamasında deyir ki, məsəl üçün, mənim övladımın təhsil aldığı yerdə bilmirlər ki, o mənim övladımdır. O, əslində, yaxşı bir şeydir. Yəni, düşünərlər ki, plan kəsib müğənninin qızıdır. Bunu ona görə hörmət edirlər. Niyə ki? Və yaxud da bunu kəsə imtihanından pul alaq. O baxımdan əslində ağırlı bir fikirdir. Sadəcə olaraq, mən bu 4 arvad almaq mövzusuna gəlmək istəyirəm. Bu, necə deyəm, ərəb ölkələrində də var da bu kimi hallar. Bu ərəb ölkələrində var, Şəbnəm xanım da deyəsən ərəb ölkələrinin bu qaydasını çox sevir. Yəni, Şəbnəm xanım burada məqsəd odur ki, nəvələri istəyir çox olsun. Və onu da ondan bağlayır ki, özünə o yolla haqq qazandırmaq istəyir ki, mən çox nəvə istəyirəm, ona görə istəyirəm mənim uşağım dörd arvad alsın. Bizə əslində Azərbaycanda bir yeni yollar nə? Olub bir deyəsən elə bir şey yox, Azərbaycanda olub. Yox, olubsa da gizli olub, yəni açıq-aşkar olmayıb bu mövzu. Məncə də, təsəvvələ böyük bir villa alır və 4 dənə gəlin oraya yerləşdirir. Oy. Təsəvvür eləm. Bu sensasiyon bir şey olardı, yəni. Mən şəxsən istəyərəm, gedib həmin anı elfaqla gedərəm, kameranı götürərik. Düşərik bir-bir mərtəbələri gəzməyə. Yəni, demək istəyirsən ki, orada səni dövsələr, qovulasalar, yəni kameramanı da özündən birikdə, necə deyir, cəhənnəmə gedən özü ilə yoldaşaq da aparır. Elər, yəni kameramanları da götürüb özü ilə aparır. Zəhərə, həmin anı şahidə olmaq istəyərəm, mən. Mənə çox maraqlıdır. Maraqlı Amma məncə elə bir şey olmaz. Bizdəkilər xoşlayır axı gizli saxlı həyatı, gizli olsunlar. Gizli olanda problemlər çox olur da, məsələ odur. Açıq-aşkar olsun da.
Onu Şəbnəm Tovuzlu bilər, açıq-aşkar olacaq. Bunun oğlu... Özü hətta deyir ki, biri bir bölgədən olacaq, o birisi mənim öz diyarım Tovuzdan olacaq gəlinin, nə bilim, o birisi filan kətdən olacaq, sonra deyir, məsəl üçün, gəlinin biri oğlumun atasının bölgəsindən olacaq. Yəni, xanım artıq bunları da seçib ki, hansı bölgələrdən olacaq. İndi məsələ odur ki, bunları fikirləşən insan bunun o birisi tərəfində fikirləşməlidir ki, bu gəlinlərə baxmaq mövzusu da var. Deyir, özüm baxacam gəlinlərə, deyir, elə eləyəcəm ki, hamısı məndən asıl olsunlar. Aha. Yəni, deyir, mən indi niyə görə çalışıram, işləyirəm və yaxud da atası niyə çalışır, işləyir? Gələcəyi üçün pul yığmaq üçün çalışırıq, işləyirik və elə eləyəcək ki, bütün hamısı məndən asıl olsun. Təsəvvürlə. Nə desəm, mənim qanunumla oturub dursunlar. Ağıllı qadındır. Bu gün nəsə təsəvvürlərim çoxalır. Sadəcə gözüm qabanda mən o anı gətirirəm. Axşamdır, axşam yeməkdir. Böyük bir süfrə açılır. Şəbnə xanım oturur başda, oğlu yanında. Gəlinlər, gəlin bir çay süzür. Yox, inanmıram çay süzsünlər. Ola oturacaq stol masa arxasında. Nəvələr belə yığışıb, böyük bir masa. Yəni o anı necə yəni çəkməmək olar? Necə mən ürəyim partlayır. Yəni mən çox sevirəm. Gəl çək eləyər. Uşaq böyüsün, hələ uşağın heç 5 yaşında. Mən ona kimi qocalacam. Amma yox, elə də bir hə, amma yox, yaxşı azdır uşağın. Uşağın yaşı azdır, uşaq heç məktəbə getmir. Amma idmanla məşğuldur. Aha, amma yəni, hələ o vaxtlarına çox var. Məncə bu istəklə, bu niyyətlə Şəbnəm Tovuzlu o uşağı da tez evləndirə. Mən inanıram orta məktəbi qurtaran kimi, 18 yaşı tamam olan kimi onu evləndirəcək. Allah arzusuna çatırsın Şəbnəm xanımı. bəlkə də o vaxta qədər fikri dəyişər. Nə bəlkə bilim, də çox dəyişər, şey ola bilər. Hələ ki, balacadır deyə yəqin bu arzudadır, məncə dəyişər fikri. Məqsəd, indi bəlkə də qızının evləndirəndən sonra, nəvələri görəndən sonra artıq biraz gözü doyar. Bəlkə də. Hələ nənə olmayıb axı. Nənə olandan sonra... Yox, sən elə danış, nənə olandan sonra laf çox istəyəcək. Doğrudan deyirsən, hə? Yəni, həvəsə gələcək xanım, laf çox istəyəcək. Yox, Zəhra, Azərbaycanda mümkün deyil. Heç bir xanımın qəbul eləməz. Heç kim qəbul eləməz bizdə bunu. Şəbnəm Tovuzlu da məncə indi danışır, yəni uşaq balacadır, hələ ona görə danışır. Yox, məncə heç kim qəbul eləməz. Məncə bir gəlin gətirsin, ondan yola getsin, ondan sonra o birisilər haqqında danışır. Məncə qəşək qaynan olar, elə də ciddi olmaz. Məncə də qəşək qaynan olar. Özü deyən, gülən xanımdır. Amma təsəvvür elə ki, gələn gəlin həmişə elə olur da, qaynana mehribanlıq, gəlin biraz qurtdu olur axı. Başlayır həyat yoldaşını qısqanmaq anasına. Aha, oy, məncə Şəbnəm Tovuzlu ona heç imkan verməz. Doğrudan deyir, oy, oy, oy. Niyə üçün, nə olsun Şəbnəm Tovuzlu? Məncə qoymaz onları. Özü demişkən, deyir, mən indidən işləyirəm pullu qaynana olum ki, onlar məndən asıl olsun. Nə deyirəm, nə istəyirəm, onu eləsinlər sən, ki, mən onlara pul verim. Sən saydığını sayə, düşün ki, Şəbnəm xanım özü qısqansın oğlunu gəlinə. Mən sənə bu söz deyirəm. Onu deyirəm, deyim, kəm verməz gəlinə qısqanmağına. Deyəcək, mənim doğul, vəssalam. İndi birini bu qəbul edə bilmək, dördü necə qəbul edəcək bəs? İndi yəqin deyir ki, gəlinlər dalaşar, başları bir-birinə qarışar, oğlumu da... Təsələ, saç yolda çıxılır hamısı. Hər mərtəbədə bir gəlin qarışır. Dalaşırlar, aləmi qatırlar bir-birinə. Şəbnəm başını götürüb evdən qaçır. Qaçır və gəlir efirə, bizə müsahibə verir. Bəli. Gözləyirik o günləri Şəbnəm xanım, sizin 4 gəlininiz olsun və biz sizdən onu müsahibə alarız. Arzusuna çatırsın, Allah xoşbəxt diləsin övladlarını da və onların xoş günlərini görməyi nəsib etsin əzizim Şəbnəmə. Və növbəti etiraf. Aha. Səndən gəlsin. Növbəti etiraf məndən gəlmir. Növbəti etiraf bizim Avroviziya təmsilçimiz Nadir Rüstəmlidən gəlir. Nadir Rüstəmli deyir ki, əslində ailəm mənim musiqiçi olmağa icazə vermirdilər. Görsən. Deyirdilər ki, get hansısa bir sənətin sahibi ol. Əslində maraqlıdır, düz deyir. İnsan bir normal bir sənət sahibi olmaqdır. Yəni, bu sözümü elə başa düşürməsin ki, musiqiçi olmaq anormal sənət sahibi hesab olunur. Yox, sadəcə yəni, insanın əlində başqa bir sənəti də olmalıdır. Mən həmişə belə düşünürəm. Yenə sən varındır var. Sənətin. Əlbəttə, mən jurnalist deyiləm. Yox, ondan başqa da, ondan başqa nə sənətin? Yox. Nəyi bacararsın? Məsələn, jurnalist olmasan nə edərdin, nə işlə məşğul olardın? Əslində, jurnalist olmasaydım, mən hüquqşünas olardım. Ciddi yəni. Yəni, bəli, ciddi. Yəni, çünki mən çox belə qanunları oxuyan, konstitusiyanı oxuyan, hər şeyi... Hüquqşünas kimi görürəm səni. O üz-üz çizgilərim var yəni, onu görürəm. Əslə, mənim hüquqşünası da çıxmaz. Məncə, heç olmaz məndən hüquqşünası. Nadirə gələk, Nadir əslində yaxşı oğlandı. Yəni, səmimidir. Hələ ki, səmimidir. Çünki hələ təzədir amma bu aləmdə. Şey amma mən sənə bir şey deyim. Nadirdə, mən bu tam öz fikrim deyim. Yəni, bir problem yoxdur ondan. Sadəcə olaraq, mən bir düşünürəm ki... Bir problem yoxdur. Yox, həqiqətən yoxdur. Mən Nadirdə bir sənə nəyi görmüşəm, kəşf eləmişəm. Nadirdə üzdən yadda qalmaq siması yoxdur. Yəni, üz olaraq, sima olaraq. Yəni, Nadir məsəl üçün bugün çıxsın şəhərə, məsələn, sən də çıx, yəni, mən də çıxım.
Yəni onu tanımayacaqlar. Onun Avroviziyada olub. Yəni bax mən elə düşünürəm. Məncə bəlkə də Nadir özünü yetərli qədər göstərməyib hələ ona görə. Bax məsəl üçün belə bir misal çəkim ki, Avroviziyadan gələndən sonra bir qalmaqalı oldu ki, o uzun müddət danışıldı Samir əfəndi ilə. Amma yenə də sim olaraq yadda qalmır. Bilmirəm nədəndir, heç elə düşünmürəm, bəlkə də mən özüm Nadiri tanıyıram nəyə görəsə, bəlkə ona görə mənə elə təsəvvür yaranmır məndə. Yox, tanımağa qoyaq bir kənara. Məsəl üçün, bundan qabaq da kişi iştirakçılarımız oldu, Fərid olsun, ondan qabaq kim idi, Çingiz olsun, Çingiz bəli məsələdə olsa tanınır. Məsələn, sim olaraq yadda qalırlar onlar ki, bu Fərid, o Fəriddir. Sabah məsəl üçün, şəhərdə üzə gələndə tanıyacaqlar. Amma məncə nadir... Fəridi heç kim tanımayacaq, çünki Fərid artıq çıxıb gedib. Uzun illərdir, yoxdur. Daha indi uzun illərdir o gedibdir, amma burada olsaydı, mən sənə əmin edeyim, çünki mən onun Avroviziyadan sonra Yaşıl Teatrda bir konsertdə gördüm, onu necə dəstəkləyirdi. Əslində biz belə deyirik, bizə biraz belə qəribə gəlir, amma məsəl üçün insanlar müğənnilərə qarşı sevgisi, fanatlığı o qədər var ki, yəni müəyyən təbəqə var ki, onlar müğənniyə fanatlığı edirlər. Bax, hansı müğənniyə? Onunla bağlı o qədər məlumatlar bilirlər. Bəzən özümüz təəccüb qalırıq ki, hansısa bir xəbəri yazanda giririk onun altına, baxırıq ki, İnstagramda kimsə onunla bağlı elə bir sözlər yazıb. Biz belə qalırıq ki, yəni biz bu sahədə işləyirik, biz bu məlumatı bilmirik. Hətta bu yaxınlarda, məsəl üçün, bir xanım nişanlandı. O xanımın nişanlısının kim olduğunu sosial şəbəkədə yazandan sonra hər kəs media belə baxdı ki, aha, doğrudan da bu həmin şəxsiymiş. Yəni, insanların o qədər məlumatı var. Bəzən biz elə bilərik ki, elə ancaq tənqid, sosial şəbəkədə tənqid yazan bəzi kütlədir. Yox, o da deyil. Hər şeydən xəbəri olan kütlə də var sosial şəbəkələrdə. Var, var, var. Onlar da əsl fan kütlə sayılır. Çünki bizim bilmədiyimizi belə, yəni medianın bilmədiyini həmin o fanlar bilir. Ki, məsəl üçün, bu müğənninin haqqında bütün araşdırmaları eləyirlər. Şəxsi həyatından tutmuş, uşağına qədər, uşağı harada oxuyur, ailəsi harada yaşayır, atası, anası. Yəni, hər şeyi bilirlər bunlar. Bəzən elə şərh olur ki, həqiqətən də o şərhə araşdırırsan, baxırsan, bu doğrudur və onu xəbərə çevirəndə o qədər səsküylü mediada bir xəbər yayılır ki, başlayır, uzanır, uzanır, o mövzu qalxır, neyinir. Yəni, belə hallar olubdur bəzən. Biz, şəxsən mənim özümdə də neçə dəfələrlə olub elə bir məsələlər. Yəni, kimsə hansısa xəbərin altından bir şərh yazır və mən onu araşdırmışam, görmüşəm, aha, bu şərh düzdür və bu insan həqiqətən də, məsəl üçün, deyək, filan kəs boşanıb. Və araşdırmışam, aha, doğrudan da filan kəs boşanıb və o xəbər yazılıb və doğru çıxıb və aylarla, illərlə müzakirə olunubdur. Bax, sənin bu sözünə qüvvət bir şey dediyim, əziz tamaşaçılar. Bax, biz bir neçə həftə bundan qabaq, xatırlayırsam, Zəhra, BTS qrupu var idi, məşhur. Onun dağılmasına bağlı bir xəbər paylaşdıq ki, bu bütün dünyada yayılmışdı bu. Biz də onu istinad verdik, sizə çatdırdıq. BTS qrupunun fanları bizim Demis Olmaz'ın direktinə, Instagram səhifəsinə yazıblar ki, bəs biz dəqiq bilirik, bu dağılmayıb, dağılmayacaq. Əslində, onlar deyəsən, bir saatlıq belə bir yalan xəbər buraxıblar, deyinirlər. Ki, onlar anında bizə cavab verdilər. Mən də oxudum o xəbərləri ki, əslində olmayıb. Onlar amma o şərhi yazanda artıq bütün dünya mediası da yazmışdı ki, bu sadəcə bir saatlıq olunan yalan bir xəbər olub, nə olub, onlar özləri belə bir şahid buraxıblar. Baxın, maraqlıdır ki, bizim bu Azərbaycandakı bu fanatlar, yəni necə dəqiq xəbər alırlar? Ümumiyyətlə, o qrupun o qədər böyük bir fan kütləsi var, hədsiz dərəcədə böyükdür. Yəni, mən yenə deyirəm, bundan əvvəl də biz danışmışdıq bu haqda ki, bir çox gənclər var ki, onlara baxıb, necə deyim, Yapon filmlərini seviblər, onlara qarşı maraqları artıb onlara baxıb, o serialları izləməyə başlayıblar. Düzdür. İnsanlar var ki, o qrupdan sonra o dili öyrənməyə cəhd eləyiblər. Bunu qoyaq bir kənara, misal olaraq deyək ki, məsəl üçün, indi hansısa bir qohumumuzun, qohumunun hansısa evinə qonaq gedirik, harasa bir gedəndə, yəqin sənə də başına gəlir və bilərəm ki, tamaşaçılar da, indi biz televiziya aparıcısı olaraq bilirik ki, məsəl üçün, gedib söhbət edirik filan müğənni. Bir də görsün, qayıb deyir ki, bəs bu müğənninin, bəs bilirsən ki, burada filan bir evi var, bağı var, bu filan kəs onun qohumudur, bilirsən mi ki, neçə ev bundan qabaq qəzaya düşüb. Amma bunu heç bir media bilmir. Sən təsəvvələ, mən şoka düşürəm. Deyirəm, yəni biz bunu bilmirsiniz, necə bilirsiniz də? Amma həqiqətən də olub, hətta bir neçə dəfə olub, bizim müğənnilərdən xalq artisti idi, adını çəkməyəcəm. Onun haqqında bir xəbər mənə dedi ki, bəs bu motosiklet sürən zaman yıxılıb, zədə alıbdır. Bir neçə bundan qabaq, həmin o xəbərdə bu
dəqiqliklə, yəni təsəvvür gününə qədər bilirmiş. Əslində mənə də olubdur. Məsəl üçün, bir nəfər bizə yazmışdı və şəkillər göndərmişdi. Qəbələdən belə bir şəkillər göndərmişdi. Böyük bir villa idi və onun fotoları, o fotolar məndə hələ də var, amma mən onu yayımlamıram və kim olduğunu da demirəm. Baxın, bu filan məşhur aparıcının orada olan evidir. Bütün şəkillərini böyük bir villanın, harcısı 3-4 mərdəbəli bir böyük bir villadır. Onun görüntülərinin hamısını çəkib atmışdı ki, baxın, bu bizim küçədə yaşayır, yayda istirahətə gəlir, neynir, bu məşhur bir aparıcının evidir. Elə mövzu açılmışkən, üzümü tutan tamaşaçılara, şov camiyəsində tanıdığınız, bildiyiniz müğənnilər haqqında hansısa bir xəbərlər varsa, əlinizdə faktlar varsa, bizim Instagram səhifəmizə göndərin, biz onu işıqlandıraq. Bəli, yəni söz verir işıqlandıracaq, hətta yox, amma biz əvvəlcə onu araşdıracaq, bunlar nə dərəcədə doğrudur, nə dərəcədə yanlışdır və sonra göstərəcəyik. Zəhra, mövzunu yadında saxla, qısa bir reklam aramız var. Reklamlar. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Reklamlar bitdi, biz isə müzakirəmizə davam edirik. Mən söz vermişdim ki, bir araşdırma eləyəcəm bu Musa mövzusu ilə bağlı. Aha. Və mən Hüseyin Məhəmmədoğluna yazdım bundan bağlı. Hüseyin Məhəmmədoğlu dedi ki, əslində o videonu yayan və o Musanın kim olduğunu bilən Hüseyin Məhəmmədoğlu olmayıb. Çünki hamı elə bilirdi ki, o sözü deyən, Musa oyan, röyə gəldi deyən Hüseyin Məhəmmədoğludur. Amma o Hüseyin Məhəmmədoğlu deyil. Yəni, Hüseyin Məhəmmədoğlu deyib ki, mən bilmirəm o nə səbəbə Musaya helə eləyiblər. Sadəcə deyir, Musa toyun ən belə deyir, pullu gəlirli yerində yatıbdır. Ən varlı hissəsində yatıb. Amma ondan sonra Hüseyin Məhəmmədoğlu bir video çəkib paylaşmışdı. Məncə ona görə insanlar bəlkə də elə başa düşdü ki, o videoda o sözü deyən Hüseyinin özüdür, düz amma deyirsən, yox. Əslində ola bilsin, indi sosial şəbəkədə yayılıb o video. İndi Hüseyin də baxıb, götürüb videonu. Rəyanı görmüşsən deyir, yəni görmüşəm bu videonu Hüseyin də varaq elə. Maraqlı videoları çəkib paylaşmaq, biraz lord desə mırtdaşmaq, o xoş dilə şeyləri. Ki onu eləyib, yəqin ona görə cəmaat elə bilib ki, Hüseyin o şərhədə yazmır, inanmır Hüseyin elə bir şey eləyib. Mən inanmırdım ondan sonra. Aha, Hüseyin elə bir adım atsın. Dedi ki, yox o mən deyiləm, mən sadəcə bu birisi videonu yaymışam və o yaydığı ikinci video Hüseyindir 1 milyondan çox izlənib. Yəni ən azından Musanın yatma videosundan çox reyting toplayıb. Amma Musa əməlli başlı populyar oldu. Amma heç kim tapmır, mən Musanı axtarıram, tapmıram Musa. Harada tapasan, üzü yox, bir şey yox, başlı yox belə. Deyirəm, musikçilərdən də soruşuram, tanıyan olmadı. Yəni, mən o qonaq imiş görən orada. Bilmədim, amma Hüseyin Məhəmmədoğlunun özündən də soruşdum. Yəni, dedi, mən tanımıram kimdir, bilmirəm. Yəni, yəqin musiqiçi olsa tanıyardılar. Çox güman ki, qonaqlardan kimsə oldu. İndi... Mənə də elə gəldi ki, əgər musiqiçilər tanımırsa, bəlkə də qonaqlardan kimdirsə. Nə deyək, amma çox istəyərdim Musanın üzünü görmək. Mən də istəyərdim. O Musadan soruşum ki, o niyə röyanı bu qədər həsrətlə gözləyirmiş. Bir də sənə maraqlılardı, o aylandan sonra, özünə gələndən sonra, yuxudan aylandan sonra ki, röya gəldi, mən necə röyanı görmədim. Bax, o anı, o üz cizgisini görmək istəyərdim o Musanın ki, görə bilmədik. Musanı axtarırıq. Musa, həqiqətən bizi izləyirsənsə, cavabını verəcəyik. Bizi izləyirsənsə, bizi deməsə olmaz, izləyirsənsə, bizim direktə yaz. Səndən bir dənə qəşəng müsahibə alaq. Verək, görək nə məsələdir bu röya məsələsi. Deyirik. Və keçirik digər mövzumuza. Digər mövzumuz uzun müddətdir TikTokdan qalmaqal gəlmirdi. Ən son Kənan MM dedi ki, ay mən belə populyarlaşdım, belə. Amma növbəti dava çox da bizi gözlətmədi. Yenə də davanın bir tərəfi Azər İsmayılovdur, aparıcı, digər tərəfi fərqli. Hər zaman TikTokda baş verən davaların bir tərəfi Azər bəydir, digər tərəfi bizim digər məşhurlarımızdır. Ki, Azərin növbəti hədəfi fərdə olur. Mən artıq düşünürəm ki, həqiqətən də Azər bunları qəsdən eləyir. Yox, bu mən sənə demişdim, daha-daha əvvəlki verilişlərimizdə demişdim ki, o bilərəkdən eləyir ki, gündəmdə olsun. Məncə də bilərəkdən eləyir. Onu hətta qıcıqlandıran məqam olmuşdu ki, insanlar səni Fərdə Xudaverdiyev qarşı tərəfə demişdi ki, insanlar səni TikTokdan tanıyır. Yəni, bir növ Fərdanın sözündə həqiqətən də haq var. Fərda
özü də desə, tamaşaçılar da desə düz deyirlər. Çünki bu dəqiqə hal-hazırda bu insan TikTok'da daha çox populyardır. Necə ki, Kənan evim, TikTok Kənan evimə dəstək oldu. Hal-hazırda Kənan evim daha çox tanınır. Düzü tanınırdı, amma təbii ki, indi Azərlə müqayisə deyirlər. Kənan daha populyardır. Azərə gəldikdə Azərin bu addımları əlbəttə ki, bilərəkdən edilmiş bir addımlardır. Yaraşmır əslində ona. Bu insan bildiyin bir veriliş yaradı orada TikTok'da. Həqiqətən bir veriliş yaradı, amma bunu normal formada təqdim eləsə, yəni qalma qalsız söz söhbətsiz. Bir ara əvvələr, məncə daha yaxşı olar. Əvvələr əslində mən onun TikTok'una nəyə baxırdım? Xoşuma gəldiyində yarışda keçirdi və insanları sevindirirdi. Hədiyələr verildi. Bax, bu tərzdə olsaydı, yəni TikTok'da ha, canlı yamaq. Amma mən bir yaxınlarda gördüm onun o yarış keçirməyi ki, məsələn, parfüm verir. İnsana elə bir formada parfüm verir ki, inan mən o insanların yerinə olsardım, deyərdim ki, saxla özünə, elə mən sənə hədiyə eləyirəm. Deyir, hə, nömrənizi filan yerə verərsiniz, mən gəlməyəcəm, ha, kimsə gətirəcək, sizə verəcək, necə, belə-belə hərəkətlər. Yəni, çox kobud bir formada deyir o sözləri də. Farziyyədə yaraşmələrə çəkdir. Məncə də. Düzdür, Azər İsmailov vaxtı ilə çox verilişlərlə gündəmə gəlib. Mən onu çox sevirdim verilişini. Bir vaxtlar aparırdı, xarici gəzirdi, səyahət verilişləri. Mən əsəl səyahət verilişlərini çox sevdiyimə görə. Bir vaxtlar belə verilişlərlə gündəmə gəlirdi. Amma sonradan uzun müddət aparıcılıq fəaliyyətinə ara verib və məncə bu ara verdiyi ərəfələrdə də həqiqətən də insanların yadından çıxıb. Bir vaxtla şəxsi həyatı ilə gündəmə gəldi, tanındı, amma sonra ümumiyyətlə gündəmdən düşdü. İndi Fərdanın o sözündə bir növ haqq var ki, TikTok'dan tanınıb. Yəni bu da məncə təqdir və ya tənqid kimi qəbul olunacaq bir şey deyil. Yəni belə çıxır ki, TikTok'da nə qədər iş görüb və nə qədər işlər görüb ki, ona görə də tanınıb bu qədər. Mən amma Azərin keçmiş həyat yoldaşı Vüsalənlə apardığı veriliş var idi, yadımda uzun müddət. Elə o verilişdə birlikdə apardılar. Onu da birlikdə apardılar. Hə, yox, bu rayonları gəzən, bax, o verilişi bəyəndi. Nəysə, bu verilişdə burada reklam eləməyək. Məsələ odur ki, deyirsən də səhnədə şiddi edirsən, yəni Fərdaya deyil. Əslində o çox heç də xoş bir söz deyil. Düzgün bir şey deyil, əlbəttə, yəni Fərda, mən deyərdim ki, bizim şu aktyorlar arasında stand-upun nömrə biridir. Azərbaycanda stand-upçı deyəndə Fərda dilə gəlir. Ümumiyyətlə, stand-up dünyada inkişaf eləmiş bir şoudur. Əgər bunu Azər şiddi adlandırırsa, həqiqətən də mən başa düşmədim, bu nə cür bənzətmədir. Bəs yaxşı, sən stand-upı necə görürsən yəni? Onu belə çıxır ki, Türkiyədə məşhur Cem Yılmaz çıxır şiddi eləyirmi səhnədə, Okan Bayırgən mi çıxır şiddi eləyir səhnədə və yaxud da digər dünyada məşhurlar var, Rusiyada nə qədər məşhur stand-upçılar var, onlar mı şiddi eləyirlər? Bu yanaşması düzgün deyil və bunun bu söz deməyi də mən bilirəm ki, səmimi deyil. Qəsdən deyilmiş bir iftiradır deyək. Çünki bilir ki, bu sözü desə, sosial şəbəkələr bunu müzakirə edəcək. Və qarşı tərəf daha da qıcıqlanacaq. Azər Zahid Fərd arasında qalma qal ki, istəyinə çatdı, bütün səhifələr paylaşdı. İndi biz də bunu müzakirə edirik. İstəyinə yaxşı çatır bu. Məncə də, amma çox köbut bir qarşılıq vermək idi. Yəni, məncə, hörmətsizlik idi bu qarşısındakı insana qarşı. Hörmətsizlik, əlbət hörmətsizlik. Əslində, mən düşünürəm ki, müğənnilər onunla canlı yayına çıxmaları belə düzgün deyil. Yəni, məncə də. Onsa bilirlər ki, bu, bunu eləyəcək. Yəni, bilirlər ki, bu söhbətin axırı heç də yaxşı qutarmayacaq. Təqqirlə, tənqidlə, hansısa köbut bir sözlərlə bitəcək. Ona görə də onun canlı yayına girməyir. Pərvin də bu aralar canlı yayına girir. Aha, yenə də başlayıb canlı yayına girməyə. Çoxdan da girmirdi canlı yayına TikTok'da. Amma baxdım, yenə daxil olur canlı yayına. Mən də gördüm. Nəsələ bir xəstəlikdir bunlarda. Məncə də xəstəlikdir. Bir virustur, nədir? Yəni, bu TikTok'dan... İnanasın, boş vaxt ikisidir sənə dincərə. Amma mənə elə gəlir ki, insan o qədər bekardır ki, yəni vaxtını TikTok'da öldürür. Mən məsəl üçün hər gün səhər oyanda deyirəm ki, yox, hər gün bugün deyirəm ki, sabah mən TikTok'a girəcəm, söz verəm, sabah TikTok'da canlıya girəcəm. Sabah o qədər iş olur, baş qarışır ki, axşam evə gəlir, deyirəm, mən bugün bu sözü demişdim, sabah deyək və girə bilmirəm mən. Yəni, vaxtım olmur girmək. Amma gör, bu insanlar nə qədər bekardılar ki, özləri üçün studiya qurublar, nə bilim, mikrofonlar, qulaqcıqlar qoyub ancaq TikTok'la yatıb dururlar. Bekardılar. Gəl, əslində TikTok'dan bağlı çox danışarıq, amma biz də TikTok'la bağlı danışıb boş vaxt bitirmək istəmirik. Ona görə vaxtımızı daha da səmərəli keçirmək üçün
yaxşı ilə xərcləmək üçün sponsorlarımıza təşəkkür etməliyik. Məni qabaqladı. Amma əlbəttə ki, mən bir gentleman olaraq biz ailədə olmuşuqsa təşəkkürlərimizi eləməmişik. Mən saç və makyajıma görə Elnurun komandasına və Elnura təşəkkür edirəm. Çox sağ olsun ki, bütün peşəkarları bir yana yığıb, etaja yığıb hər kəsi. Xanımlar da gedib etajın gözəl kampaniyalarından yararlana bilərlər. Saç və ma görə İsiyə təşəkkür edirəm. Makyajıma görə Lalə xanıma təşəkkür edirəm və digər təşəkkürüm Modisədir. Modis təşəkkür edirik sizə bu gözəl rəngarəng fincanlar üçün. Modis yerləşir Qış Parkının yanında. Mən özüm bunu saxlamışam ki, mən də ondan istəyirəm. Ondan istəyirəm, bundan istəmirəm, bax ondan istəyirəm. Amma adımın baş hərfi. Buyur, təşəkkürlər sənə gəlsin. Geyimim üçün özümə təşəkkür edirəm. Çünki vaxtım olmayıb mağazaya getməyə. Sənin vaxtın olmasa da, mənim vaxtım oldu və getdim killerimənə. Qəşək, rəngli-rəngli, fərqli-fərqli geyimlərdən seçdim. Götürdüm, gəldim. Sənə verdilər hədiyədir görüm. Hədiyəni mən çatdırdım, bizim mesajı göndərdim Valihə. Baxdı, dedi ki, sənə qurbandı. Hansınsın? Gəl, götür. Gedirsən istədiyin hədiyəni. Arxayınam artıq. İndi hələ ki gözləyirəm ki, biraz bunları geyindikcə artıq istəmirəm də təzədən özüm üçün nəsə götürüm. Biraz fərqli bir şey gəlsin ki, onu götürüm, amma onu efirə geyinməyim. Məncə də. Onu efirə geyinməyim. Hə, onu saxlayacağam, efirdən kənarda geyinəcəm. Deyirəm və təşəkkür edirəm killerimənə və Zara, bugünlük vaxtımız bitdi, amma sən heç də narahat olma, tamaşaçılar da narahat olmasın, gedirik ki, sabah yenidən gələk. Sağ olun, salamat qalın. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Elnur Hüseynov, həkim, pediatr.